Rusiya prezidenti Vladimir Putin dünən Serbiyaya səfər edib. Putin səfər çərçivəsində Serbiya prezidenti Timoslav Nikolic ilə görüşüb. Paytaxt Belqradda yerləşən Serbiya sarayında baş tutan görüşdə çıxış edən Rusiya prezidenti qərb ölkələrinə təbii qazla bağlı mesaj göndərib. Putin deyib, stat. Əgər Ukraynalı tərəfdaşlar 2008-ci ildə olduğu kimi boru xəttindən təbii qaz oğurlasalar, oğurlanan qazın miqdarı qədər qazı kəsəcəyik. Statın sonu. Səfər çərçivəsində Putin 1-ci Dünya Müharibəsinin 100-cü il dönümü münasibəti ilə Serbiyada təşkil olunan hərbi paradda da iştirak edib. Paradda çıxış edən Rusiya lideri Sovet İttifaqının faşizmin məğlubiyyəti uğramasında əhəmiyyətli rol oynadığını vurğulayıb.